Cənab Nazir axşamınız xeyir, mən sizə səslənirəm. Veliyevə Xəyalə Bahadır qızım. 4 yol 1-də yaşıram, 783-də oluram. Bir müddət öncə bundan qabaq bir işlə bağlı buran sahə rəisi Məmmədov Fərid bəyə müraciət etmişdim. Fərid bəy sağ olsun, işimi həll eləyəndən sonra bir müddət mənə zəng etdi, mənə əl çəkmədi, evlilik təklif etdi. Mən də qəbul etmədim ki, mən ailəli olub ayrılmışam, bir evladım var. Dedi, ailəli olub ayrıldığına baxma, mənə xoşdur. Əl çəkmədi, mən də təzədən bu insana güvəndim, inandım. Ona görə ki, bu bir polis demsi olduğuna görə, buna arxalandım, güvəndim, inandım buna. Nəsə, bir müddət bundan danışdım, ailə qurmaq münasibəti ilə. Ondan sonra mənə zəng elədi ki, Xəyalə xanım, gedə bilərikmi gəzməyə, sizi gəzməyə aparmaq istəyirəm. Mənə apardı Yevlağın Şirvan Göl deyilən bir əraziyə, otelə. Orada mənə cins əlaqədə olmaq istədi, mən qoymadım. Mənə döydü, hədə qorxu gəldi. Səni öldürəcəm, evladına bunu edəcəm, onu edəcəm. Yeməyəmə mi, suyuma mı, nəsə qatdı. Bir qudan ayrılığından sonra baxdım ki, işdən keçibdi, mən namusuma sataşdı. Ondan sonra belə-belə şeylər, hədə qorxularla belə-belə bir şeylər bir də davam etdi. Axırıncı dəfə apardı Ağdamın Qaradağın İvollar kəndi deyilən ata yurduna. Apardı orada mənim maşında şalvarını çəkildi aşağına. Mənim ağzıma qayıtdı, əxlaqsız bir şey, hərəkətlər etdi, dedim onu əməlisən. Mən razı olmayanda məni döydü, qolum, qılçım göm-göy idi. Saçımdan yoldu, zorla saldı ağzıma. Mən də cinsi əlaqədə oldu ağız hissiyyətindən. Ondan sonra mən çığırdım, bağırdım, qaçanda maşından. Mənə qayıt dedi ki, pul təklif elədi mənə. 1000 manat, 1000-dən artıq nə qədər pul istəyirsən verim. Nazirin, nə bilim, onun işlərini əhəlləşdirməyə, mənim nazirin qulağına çatmasın, mənim rəisimin qulağına çatmasın. Həyatımda belə bir ki, qadınlar olubdur, onları pullarına susturmuşam, sən də pullarına susturacam. Mən təbii ki, pulu qəbul etmədim, mən namusumu pula satan insan deyiləm, mənə onun pulu lazım deyil. Mən pulu qəbul etməyədim, mənə qayıtdır, indi hədə qorxular gəlir. Səni öldürəcəm, mən evdən qorxumdan çıxa bilmirəm. Mən evladımı ay yarımda məktəbə qoya bilmirəm, mənim evladım 9 yaşı var, mənim evladım kursa gedə bilmir. Nazir, qurban olun, başınıza dönün. Mən sizə səslənirəm. Mənə deyir ki, mənim daydayım var, mən nədir, icrabatçı qohumum var, mənə qohada qorxu gəlir. Mənim də icrabatçım yoxdur, mənim atam təhlədir. Mən ev qadınıyam. Kasıb bir ailənin şuayıyam, səbəsiz bir qadınam. Mən nə daydayım var, nə bir şeyim var. Mən də sizlərə güvənirəm. Siz nazirlərə güvənirəm, devlət başçıma güvənirəm, sizlərə səslənirəm, siz mənə kömək eləyin, yardım eləyin, nə olar ki, onu işdən xaric eləyin, o zeyntimə, siz nazirə, əxlarınızın altında ölüm, sizə yalvarıram, özüm intihar eləmək həddinə çatdırmışam, gündə mənə hədə qorxular gəlir, əxlaqsız qadın, pozqun qadın, qeybəsən, gəl səni pulla susturacam, mən səni həyatımı qaraldacam, səni məhv eləyəcəm, belə hədə qorxular gəlir, mən çox qorxuram. Sizə səslənirəm, yalvarıram sizə, əyaqlarınızın altında ölüm, bir ana kimi, bir bacı kimi, Azərbaycan qadını kimi sizə kömək istəyirəm. Onu işdən xaric eləyin, nə olar ki, bir də ümidim sizsiniz. Burada getdim Xındırıstanda müraciət elədim polis şöbəsinə. Polis şöbəsinə sağ olsunlar, işə yaxşı baxdılar, deyirək göndərdik Daxışlar Nazirinə. İşi göndərdik Daxışlar Nazirinə, indi Daxışlar Nazirində işə mən baxmırlar etdilər. Sizə yalvarıram, nə olar, bu işə ədalətli baxın. Nə olar, onu işdən xaric eləyim. Bizə mənim ümidim, pənaxım sizədir. Nazirim, qurban olun, başınıza dönüm, sizə yalvarıram. Bu işdə mənə yardım edin. Mən özüm intihar eləmək həddinə çatmışam, mən özüm intihar eləmək istəyirəm. Nə olar ki, qurban olun, mənim 9 yaşında bir evladım var. Nə olar, ayağınızın altında, mən valideynlərimizin adı çıxa bilmirəm, utanıram. Qurban olun, başınıza dönüm, ayaqlarınızın altında mənə yardım edin. Nə olar, sizin qarşınıza diz çökürəm, bax sizə yalvarıram. Bir qadın kimi, qurban olun, ayağınızın altında mənə nazirin, nə olar ki, mənə yardım edin. Ona qışıqdan xaric edin, Fərid Məmmədovu, başınıza dönüm, qurban olun, ayaqlarınızın altında mənə yalvarıram. Nə olar ki, mənə yardım edin, mənə hədə qorxular gəlir. Nə olar, qurban olun, nə olar, sizdən başqa mənim heç kimim yoxdur. Mənə kömək edin, nazirim, başınıza dönüm, qurban olun, mənə kömək edin. Onu işdən xaric edin, ayaqlarınızın altında mənə yalvarıram sizə. Bir ana kimi yalvarıram. Mənim oğlum 9 yaş var, bir mənim oğlum. Bir sabah böyüyəcək, vətənə xidmət edəcək. Mənim
evladımın anaya ihtiyacı var. Onu anasız koymayın, kurban olun başından. Ben intihar eləmək istəyirəm. Siz misiniz mənə yardım edin, nazirim. Başınızı atarım, karşınıza titrək isə yalvarıram, mənə kömək edin. Olmuşlar xariciliyi, nə olar, bir temirdim pəlam sizlərdə, kurban olun, ayaqlarınızın altından mənə yardım edin, nə olar ki? Olmuşlar xariciliyi, mənə deyirsən, əxlasız qadınsan, mənə pul təkliflər eləyib. Mənə deyir, həyatımda iki dənə qadın oldum, onları pulla sütdüm, sənə pulla sütdürəcəm. Mənim valla pul götürmürəm, mənim pula ehtiyacım yoxdur. Mən qeybət deyiləm, mən əxlasız deyiləm. Məndən əxlasız kimi rəftarı mənə edir. Qurban olun, mənə kömək edin. Nə olar başınıza dedin, mənə ağrınızın altınlarım, nazirim. Nə olar mənə kömək edin, yardım edin. Mənim sizdən başqa heç kimim yoxdur. Valla bir savadsız qadınam, bir kasıb ailəm. Şu ayam atam xəstə, anam xəstə, atam fəhlişdirəm. Ailəmizi zorla dolandırır. Valla mənim imkanına dayım yoxdur. Nə də arxamda duran imkanına əmim yoxdur. Bir de əmim də sizsiniz, dayım da sizsiniz. Hər bir şeyim sizsiniz, nadirim. Qurban olun mənə köməyini, nə olar, başınıza dönüm. Savadım yoxdur, valla heç ərdə işləmirəm. Qurban olun, nə olar ki mənə köməyini, nə yalnızdan altındırım, sizə yalvarıram, mənə köməyini, nə olar ki. Yalvarıram.